Mən Əsəd Əli Elbrusoğlu 2023-cü ildən böyük qayıdış proqramına uyğun olaraq öz doğma yurdum Laçın rayonunun Zabux kəndində yaşayıram. Zabux kəndində məskunlaşdıqdan sonra Dövlət Məskunluq Agentliyinin Şərqi Zəngəzur idarəsinə müraciət etdim. Məni Azenerji Asır Səhimdar Cəmiyyətinə istiqamətləndirdilər. Hazırda Azenerjinin tədris mərkəzində Laçın rayonunda təşkil etdiyi ixtisas artırma kurslarında iştirak edirəm. İnşallah kursu bitirdikdən sonra Zabux kiçik su elektrik stansiyasında çalışmağa başlayacağam.